felvenni törődésebben. Ez az belőle, hogy oda jelent, hogy ezért nem lehetsz van. Tehát egy elvégyen csinálnisz. Szerintem, amit tudod meg, nem sok mámona, belőle, hogy vészíteni egy felvenni, csak esetleg külégyelent ki. Ez a belőle, azt jelent ki, szerintem legörösebb. Csünki, gencslerben készült görösben, csak bácsik, csak nem legyen. Bir milletin geleceği gençliği ve gençlik özünden evvelki nesilden daha yaxşı olmalıdır ki inkişaf olsun. İnkişaf ne demek? Gelen nesil bütün parametrelerle özünden evvelki nesilden daha güçlü olmalıdır. Ona göre bizim hamımız istiyoruz ki siz hem elm, bilik, savad, vətənpərvərlik, dövlətçilik anlayışıyla bizden daha güçlü olasınız. Yani bizim nesilden, özümüzden evvelki nesilden daha güçlü olasınız ki milletimiz, dövlətimiz, vətənimiz ve tabii ki siz daha da çok inkişaf edersiniz. Mən gençliğinizde her zaman sohbet edemde mene deyirler ki Yandıra xanım, sizce uğur kazanmak için, inkişaf etmek için hansı fikir ve düşünceden başlamalı? Mən hər zaman deyirəm ki, hər bir insan gənc yaşlarından 3 sualın cavabını axtarmalıdır. O 3 sualın cavabı bizim özümüzü axtarmamızdır, özümüzü kəşf etməmizdir. O sualın birincisi, mən bu dünyaya nə üçün gəlmişim? Hansı misiyayla gəlmişim? Çünki hər bir insanın bu dünyaya gəliş səbəbi var, misiyası var. O gəliş səbəbini və misiyası axtarmalıdır. İkincisi, mən bu həyatda necə yaşamaq istəyirəm, nə üçün yaşamaq istəyirəm? Həyatınızda nə üçün yaşamaq istədiyinizi tapmalısınız. Özünüz o sualın cavabını özünüzə tapmalısınız. Çünki kariyera inkişafında iki əsas faktor var. Bunun birincisi dəhsdir, ikincisi niyyət. Niyyətinizmi sizi bir yola irəliləməyə çağırır, yoxsa nəfsinizdir. Məsələn, mən millət vəkili olmaq istəyirəm ki, hamı məni görəndə desin ki, filan millət vəkili gəlir, mən yaxşı yaşayacağım, maaşım yaxşı olacaq, hər yerdə mənə, belə deyək, getdiyim yerdə deyəcəklər, buyurun, keçin, mənə saygı göstərəcəklər və s. Bunun üçünmü? Yoxsa mən millət vəkili olmaq istəyirəm insanlara daha çox hürmət etmək üçün. Bu yer mənə daha çox insanlara yardım etməyə, faydalı olmağa, dəstək etməyə kömək edər. Bunun ikincisi niyyətdir sizin kariyerə yolunuzda. Birincisi ki, nəfis egolarınızdır ki, o egoları razı salmaq üçün ki, mən hər kəsə göstərəcəm ki, mən nə qədər böyük bir kariyerə yüksəliş əldə edə bilərəm. Mən birincilərin həyatda, gerçək həyatda, mənim həyat fəlsəfəmə görə uğurlarını görmürəm. Gəldilər bir yerlərə. Amma cəmiyyətin onlara yanaşmasına da baxdığım zaman çox haqlı olduğumu da açıqcası gördüm. Üçüncü sual isə, mən bu dünyada necə köçmək istəyirəm? Bir gün mənə dedilər ki, Qəndirə xanım, sizin bu həyatda nə istəyir Qəndirə xanım? Dedim, ağlayaraq gəldiyim dünyadan rahat, gülümsüyərək, təbəssümlə bitmək istəyirəm. Huzurlu bitmək istəyirəm. Başqa heç bir şey istəmirəm. Çünki bu dünyada nəyi qazandırıqsa, hamısını bu dünyada da buraxıb gedirik. Heç bir şey yaparmıqdır. Doğulduqdan ölənə qədər nə qazandırıqsa həyatda, hamısını bu həyatda da, bu dünyada da qoyub gedirik. Özünüzlə götürəcəyiniz şeylər isə onların heç bir maddi deyil. Məsələn, sizə mən desəm ki, əziz gənclərimiz, 20-ci əsrin əvvəlində mənə zəngin azərbaycanlıları sayın. Kimlərin adını çəkəcəksiniz? Buyurun. Sonra? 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 Sadəcə 3 zəngin insanımız var idi. Sonra? Baxın, niyə hiç düşünmədən birincisi Hacı Zeynalabdın Tağıyevin adını çəkdiniz? Hacı Zeynalabdın Tağıyevin nə qədər pul vardı? Pul zəhərdən də verilir. Bəs, sahiyyət zəhərdən çox yüksək olur. Niyə demək
hacizmin alatını tarihini kaldığı odaya geçebilir. O arz kaldı. Demek ki hacizmin alatını tarihini geldi, gözümüzün kabağına hızla düşün açtığı mektep gelir. Su kenarı çerkini gelir. Ne kadar diyen cinsalları okutmaları gelir, düzdü. Çünkü hacizmin alatının tarihi bu dünyada bir şeyler kazanmaya müdür istiyordu ki, o daha çok faydalı olan isim. Ona göre kaldı. Ama bazıları vardı, onlar çok kulları kazanırdılar. Böyle meclisler bulurdular, egoları yüksekti ama sizin hiçbiriniz onlarla da çekebilirsiniz burada. Demek ki insanlar için hansılar önemliydi? Bir şeyleri kazanıp bir yerlere gelmeyi toplum için, cemiyet için, insanlık için faydalı işler görmeyi, faydalı işlere sərf edənlər əslində dünyadan köçəndə maddi heç bir şey heç kəsə aparmır, amma onlar maddi olmayan şeyləri digərlərindən fərqli olaraq aparırlar. Məsələn, biz onlara rəhmət oxuyuruq, deyil mi? Bunun yanında biz onların adını çəkirik. Onlar dünyada məsələn bir 70-80 ömür sürmüşdü, amma Hacı Zeynalabdin Tağıyevin ölümündən görə neçə illər keçir. Ama biz ondan danışırız. Demek ki onun dünyada olduğu ömür müddətindən daha çok ebedi ömür müddəti var değil mi? Ona göre de değerli gençlerimiz, bu üç sualın her birini, her biriniz özünüze vermekle başlamalısınız. Bunun adına özünü keşfedilir. İnsan özü özünü keşfetmelidir. İnsan özü özünü aktarmalıdır. Bunu özünü aktarmak değil. Həmişə bu suallar sizi maraqlandırmalıdır, sizi düşündürməlidir. Yoxsa mən sabah yuxudan duydum. Elə dərsə getməliyəmsə dərsə gedim, işə getməliyəmsə getdim, axşam da evə döndüm, gəldim. Bu yaşam tərzi deyil. Baxın, biz hər zaman siz gənclərin içində belə düşüncə olur ki, Yahudilərdən danışanda deyirsiniz ki, Yahudilər çox küçük. Deyil mi? Məsələn, İsrail o bölgədə yeni yaranmış bir dövlətdir, amma çox güclüdür deyirsiniz, deyil mi? Heç düşündünüz mü, niyə güclüdür? Nə hansı fəlsəfədə bunları güclüdür? Bu İsrail dövləti niyə güclüdür? Bu yeni yaranmış bir dövlətdir, ərazisi bu qədər böyük deyil, əhalisi bu qədər böyük deyil. Siz bilirsiniz, bütün dünyadakı Yahudilərin sayı bizim sayımızdan azdır. Bütün dünyadakı Yahudilərin sayı. Bunun səbəbi bayaq dediyim, insanların düşünmə, yanaşma duyğularından yanar. O Hind inqilabını həyata keçirən böyük insanlar vardı da, onlar həm də fəlsəfə hərəkatının, bir düşüncə hərəkatının da özünü açmışdılar. Cəbahirlər, Mehrudi, Gandhi, bunların gözəl bir sözü var. Mən hər o zaman özüm üçün önəmli bildiyim və sizin üçün də bunu açıqlayacağım, deyir ki, duyğularınıza diqqət edin, düşüncələrinizi çəkin. Düşüncələrinizə diqqət edin, xarakterinizə çevirlərlər. Xarakterinizə diqqət edin, əməllərinizə çevirlərlər. Əməllərinizə diqqət edin, talihinizə çevirlərlər. Yəni biz duyğu və düşüncələrimiz nədirsə, əməliniz də, talihiniz də ondan ibarətdir. Yəni duyğu və düşüncələrin güclü olması üçün, anlamlı olması hər bir insanın öz üzərindən başlayaraq toplumsal yanaşmasının bu istiqamətdə